Sumqayıt Şəhər Veteranlar Şurasının təşkilatçılığı ilə Bayraq gününə həsr olunan tədbir keçirilib. Açılış nitqi ilə çıxış edən Şuranın sədri Sovet Şükürov qeyd edib ki, Azərbaycanın üç rəngli milli bayrağı müstəqilliyimizi təcəssüm etdirən rəsmi dövlət rəmzlərindən biridir. Hər bir vətəndaşımız milli bayrağımıza, gerbimizə və himnimizə ehtiram göstərir, bunu özünün müqəddəs borcu kimi qəbul edir və qürur hissi keçirir ki, dünyanın ən uca bayrağı hazırda məhz Bakının dövlət bayrağı meydanında ucalan Azərbaycan bayrağıdır. Dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyinin rəmzidir. Bugün dalğalanan dövlət bayrağımız ilk dəfə 1918-ci ilin noyabrın 9-unda Bakıda qəbul edilmiş və qaldırılmışdır. Prezident İlham Əliyevin 2009-cu ilin noyabrın 18-ində imzaladığı sərəncamla 9 noyabr tarixi dövlət bayrağı günü kimi qeyd olunur. Daha sonra çıxış edən Sumqayıt Şəhər İcra Hakimiyyətinin nümayəndəsi Fərman Kazımov, Qarabağ müharibəsi əlilləri, veteranları və şəhid ailələri İctimai Birliyinin Sumqayıt Şəhər Şöbəsinin sədri Tərlan Hacızadə və digərləri bu günün əhəmiyyətindən danışıblar. Daha sonra məktəblilər bayraq gününə həsr olunan şeirlər söyləyiblər. Elvin Qudrətov, Şəmistan Fikrətli, Elbrus İsmayılov, Dünya TV.